insan hüviyeti verdiğiniz bir takım köylüler, çarıklılar, bizim cumhuriyeti kurduğumuz değerlerin en büyük düşmanlarıdır. Siz hürriyet vaat ediyorsunuz, onlar camiye kul olmaya gidiyorlar. Siz onlara, buyurun meydanlar sizin diyorsunuz, onlar şehirlerimizi işgale kalkıyorlar. Siz yol, iş, aş diyorsunuz, onlar yeniden bizi Osmanlı'nın karanlığına götürmek için para biriktiriyorlar. Beyefendi, siz demokrasi diyorsunuz. Biz inkılap diyoruz, devrim diyoruz. Siz doğu diyorsunuz, biz batı diyoruz. Siz bu insanları bu haliyle seviyorsunuz. Biz bu insanların bu halinden nefret ediyoruz. Kafi mi? Bayar'ın yanından geliyorum. O da endişeli ama belli etmiyor. Neden korkacağım paşa? Ölümden mi? Allah'ın verdiği bir can. Tekrar ona dönecek. Ancak unutmayın ki Hazreti Ömer'in katli nasıl İslam dünyasını paramparça etmişse bu ihtilalde Türk milletini derinden yaralayacak. Bunları düşünecek, konuşacak çok zamanımız olacak. Türk ordusu Yeniçeri Ocağı değil paşa. Atatürk'ün kemiklerini sızlatıyorsunuz. Diyene bakınız. Ülkeyi soydunuz. Suistimalleriniz diz boyu. Diktatörlük ve hilafet hayalleri kurdunuz. İnkılap kanunlarını hiçe saydınız. Ezan Arapça oldu. Camiler çoğaldı. İmam hatipler açıldı. Ordu vazifesini yaptı. Suistimallerinize son verdi. Mahkemede hesap vereceksiniz. Ben hesabı milletime veririm paşa. Paşam, çocuklar heyecana kapılıp aslı üstü ihmal ettiler. Aramızdaki yanlış anlaşılmaya sebep kanaatimce budur. Ast üst ilişkileri mühim meseledir. Aksi takdirde askerlikten söz edilemez. Muhakkak ama malumunuz ihtilallerin tabiatı böyledir. Beni buraya bunları söylemek için mi çağırdınız? Size verdiğimiz zahmet için ne deseniz haklısınız. Ama mesele mühim. Sizi dinliyorum. Paşam, Milli Birlik Komitesi olarak sizi Genelkurmay Başkanlığımıza layık gördük. Tabii siz de arzu ederseniz. Bunun hesabını vereceksiniz. Faaliyetini sürdürebilmesi için pek çok gazete ve yazara memlekete hizmeti, faydası olmuş birçok değerli yazara destek sağlanmıştır. Bunun ne mahsuru var? Anlamakta zorluk çekiyorum. Kaldı ki Necip Fazıl Bey de bir vatanperverdir. Necip Fazıl vatanperver. Doğru, vatanperver. Türkçe ezan için Tanrı uludur, Tanrı uludur diye okunduğunda Allah adamı böyle ulutur diye Türkçe ezana karşı çıkmıştır. Mesela Vahdettin ve Abdülhamit için kahraman ifadelerini kullanmıştır. Mesela dini hükümlerin yayılması için çalışmalarda bulunmuştur. Bu mu vatanperverlik? Geçin yerinize. Bana Necip Fazıl'ı müdafaa et. Geç. Necip Fazıl Kısakürek. Ön tarafa gelin. Örtülü ödenekten para almışsınız. Evet aldım. Ama ne aldığımdan ziyade niçin aldığımdır önemli olan. Niçin aldınız? Ben örtülü ödenekten metiyeci, kasideci, eski Roma mezarlarının sahte ağlayıcıları olarak para almadım. Bütün bunların hiçbirini yapmadım. 1943'ten 1960'a kadar
taştan taşa vurulan, zindana sürülen mukaddesatçı, milliyetçi, Anadolucu, ahlakçı, yüksek bir idealin himayesi uğruna Ezbere konuşuyorsunuz. Burada ezbere konuşamazsınız. Hükümetten neden yardım aldınız onu açıklayın bana. İlk gazete olan Takvim-i Vakai'dan bu yana fikir sahibi tek bir gazete mevcut değildir ki şu ya da bu şekilde hükümetten yardım görmesin. Konuyu çarpıtıyorsunuz. Üniversite gençliği süt gibi temizdir. Onlar bile sizi gerici buluyorlar. Nasıl devlete hizmet ettiniz? Bana gerici diyenler, sesini duyuranlar. Bir de on binlerce genç var ki benim idealime bağlı. Fakat onlar seslerini yükseltmiyorlar. Büyük Doğu idealinde on binlerce gençlik var. Neden bu yardımlar diğer gazetelere verilmiyor da size veriliyor? Diğer gazetelere de yardım yapılmıştır. Ama siz beni buraya bir oltaya yem ederek çağırdınız. Diğer gazetelerin baronları villalarında keyif çatıyorlar. Bizi ise buraya susturmak için çıkarıyorsunuz. Sanıyorsunuz ki biz sussak mesele hallolacak. Biz sussak tarih konuşacak. Tarih sussa hakikat konuşacak. Menderes'in bu memlekete yaptıklarını silemeyeceksiniz. Meseleyi çarpıtmayınız efendim. Geçiniz yerinize. Kırat zincirlenmiş ufuk sahipsiz. Han kayıp, hancı yok, konuk sahipsiz. Baş köşede sırma koltuk sahipsiz. Kızanlar dört yanda hep abandınız. Zeybeğin kanına ekmek bandınız. Başvekilim, siz bir devsiniz. Xoş görüşdük. Hər birini salamlayıram. Gəlin əvvəlcə oradan başlayaq ki, Azərbaycan bir dövlət kimi öz konstitusiyasını və qanunlarını təsbit edib, bu qanunlar ətrafında vətəndaşların artıq yaşadığı bir ölkədir. Qərb ölkələrinin insanların üzünü güldürən səbəbi kitabda nə yazılıbsa, həmin yazılanların həyata tətbiqatıdır. Məsələn, qanunu oxuyursan, görürsən ki, yazılıb ki, hər kəsin sərbəst toplaşma azadlığı var. Və gedirsən sərbəst toplaşma azadlığı istifadə edirsən və bu hüququ qazanırsan. Yəni, kitaba nə yazılıbsa, o həyatda var. Məsələn, bizdə tez-tez deyirlər, hüquqlarını bilmək, hüquqlarını bilmək. Mən hüququmu oxudum. Yazılıb ki, hər kəsin sərbəst toplaşma azadlığı var. Oxudun mu? Və bu hüququ mənə kim təmin edir? Mənə dövlətim. Referendumdan qəbul olmuş konstitusiya, parlament qəbul edir və s. Və özümü ifadə eləmək istəyirəm, reallıqda deyirlər, yox. Sən Bakı şəhər ərazisində, yox, Abşeron rayon ərazisində ged özünü ifadə elə. Olmur ki. Neynirəm? Deyirəm ki, olmadı ki, əziz dövlətim, canım, ciyərim, sənin üçün şəhid olmaq istəyir bu vətəndaşlar. Yəni, çəngərdədir, döyüşür, yaşayırıq, belə niyə eləyir? Bu olmur axı. Burada konstitusiyada başqa şey yazılır, baxı, gəl, cığallıq eləməyək də, yəni, dövlətimsən, baba deyir, dövlət baba falan. Olmur orada. Qanunla necə olmalıdır? Nəyə görə lök vatanı? İcazə verin, gəlsinlər, özlərini ifadə eləsin. Hətta, indi gəlirik vətəndaş cəmiyyəti ilə bağlı. Biz vətəndaş cəmiyyətini tutarıq. Vətəndaş cəmiyyətinin yaranmaz ideyası belə olub. Demokratiyanın bahanələrindən, əsas bahanələrindən hesab olunan Sokrat demokratiyanın qurbanı olur. Sokratı asırlar. Və onun tələbələri artıq demokratiya antidemokrata çevirirlər. Platon, məsələn, antidemokrat olar, Aristotel və s. Və çünki düşünürlər ki, xalq düzgün qərar verə bilmir. Yeri gəlmiş, Azərbaycan xalqı da qərar vermədə bir çətinlik çəkir və bu xalqın ziyanına işləyir. Mən sizə deyim, bugün çıxıb Natiq Cəfərli ölkədə islahat var dediyi an, onu linç eləyənlər bilsin ki, sabah Natiq Cəfərli tapanmayacaqlar. Onu müdafiə eləsin deyə, ona yardımcı olsun deyə. Yəni, intellektuallar bu xalq özündən küstürür. Söyüşdən danışan xalq ümumiyyətlə heç bir uğur qazana bilməz, intibaha çata bilməz. Bunu bir mənalı şəkildə insanlar beyinlərinə yerləşdirsinlər. Hansısa tərbiyəsini çıxıb sosial şəbəkədə ifadə eləmək insana ancaq aşağılıq gətirir. Bu məsələnin bir tərəfi. İkinci tərəfi. Vətəndaş cəmiyyəti ona görə qurulub ki, hətta azlıq belə özünü cəmiyyətdə ifadə eləsin, dövlətdə ifadə eləsin. Məsələn, ikinci dəfə Avropa demokratiyaya gedəndə
Çünki gördülər Platonun dediyi kimi kral da oldu, nə aristokratik idarəçilik də oldu, tiraniya çevrildi, bu oligarxiya çevrildi, oklokratiya oldu. Amma biz qızıl ortanı tapa bilmədik. Yenidən demokratiyaya qayıtdılar. Kant deyirdi ki, geriyə doğru irəli. Yəni gedək, onu götürək ki, və vətəndaş cəmiyyət institutlarının mövcudluğunun səbəbi odur ki, hətta 10 nəfərlik bir qrup olsa belə, bu 10 nəfərlik qrup bu ölkənin vətəndaşlarıdır. Bu ölkədə anadan olublar. Bu insanlar sənin, belə deyək də, doğmalarındır. Bu dövlətin varoluş səbəbləridir. Bu insanların özünü ifadə imkanları yaratmaq lazımdır. Hansı şəkildə eləyək ki, onlar nə ölməsinlər, nə də öldürməsinlər. Sivil metod, özlərinə bir qeyti yaratsınlar, özlərini ifadə eləsinlər. Parlamento təklif versinlər ki, bizim də hüquqlarımız var, xahiş edirik, filan qanunu qəbul edin, mətbuatda çıxış eləsinlər, ictimai rəy formalaşdırsınlar, özləri ifadə eləsinlər və s. Bu sivil yolu bağlayanda, yəni vətəndaş cəmiyyətin institutları bağlananda, müstəqil media bağlananda, insanların özünü ifadə meydanları bağlananda, yəni mən demirəm ki, Azərbaycanda heç kim özünü ifadə edə bilmir, sosial şəbəkələrdə ifadə eləmə imkanlarımız var ən azından. Bəs qeydlərin bağlanmasına bağlı? Yox, qeydlərin bağlanmasına... Media ilə bağlı? Mən demək istəmirəm ki, Azərbaycanda qeydlər bağlanıbdır. Əgər bağlanarsa, ümumi yanaşmalıdır. Ümumi yanaşma. Dünyəvi yanaşma. Bu olmazsa, o zaman insanlar radikal üsullara əl atırlar. Anladım. Amma mən məsələn tutaq ki, Azərbaycanda qeyri-hökumət təşkilatlarının bugün var olduğunun şahidiyəm. Hamımız şahidiyik. Amma 10 il bundan öncəyə nisbətən qeyri-hökumət təşkilatlarının vəziyyəti geriyə doğru gedib. Bunu tam məsuliyyətimlə deyirəm. Niyə? Niyə? Bunu statistika, rəqəmlər və s. baxa bilərik, orada görə bilərik. Niyə də rəqəm olmur ki? Niyə geriyə gedib? Çünki dövlət bir qərar qəbul elədi. 2013-cü ildə qeyri-hökumət təşkilatları və fondlar haqqında qanunvericilik bazasının... Maliyyələşmənin şəffaflanması. Yox, qanunvericilik bazasının yenidən formalaşdırılması. Və o qanunvericilik bazası hələ də yenidən formalaşdırılıb, təsdiq olunmuyor. Ona görə qeyri-hökumət təşkilatları və fondlar maliyyələşmənin şəffaflaşdırılmasından söhbət getmir. Hansı qanunlarla iş gördüklərini bilmirlər. Məsələn, mən xaricdən qrant alıramsa, o halda hansı addımlar atacam onu bilmirəm. Çünki yeni qanun qəbul olunursa köhnəsi qüvvədədir, o deməkdir. Deyil də. Elə deyil. Məsələ burasındadır ki, yeni qanun da qəbul olunmuyor. Köhnə qanun da qüvvədə deyil. Mənə qüvvədə deyil axı. Onu qüvvədən salan bir sərəncam mı? Bəli, sərəncam var. Fərman var. 2013-cü ilin sonları səhv eləmirəmsə, sərəncam var. Amma nə deyirdi orada? O nəyi dəyişdi Ramin bəy? Həmin o nəyi dəyişdi? Qeyri-hökumət təşkilatlarının bugünkü vəziyyətinə gətirir. Bu məsələ belədir. Ramin bəy özü xaricdən maliyyə alan təşkilatlardan olub və yetərli qədərdə uğur qazanıb. Amma burada olduqca vacib məqamı saxlayır. Yəni əsas hissəsini demir. Əvvəllər xaricdən maliyyələşən təşkilatlarla bağlı bir anarxiya, bir başı pozukluq var idi. Bu qanun həmin dəyişildikdən sonra Yəni nəzarət yox idi. Başpozukluq deyəndə nəzarət deməyəcəm, belə deyək də. Yəni o bir nəzarət tamam başqa anlamda verir. Yəni orada bir qayda qanun yox idi. Sistem yox idi. Sistem yox idi. Bu həmin o sistemi şəffaflaşdırır və rəsmən elan edir ki, sən əgər xaricdən yəni Azərbaycanın daxilində olan təşkilatı maliyyələşməyə çalışmaq istəyirsənsə, burada qeydiyyatdan keç. Çox gözəl forması yaranıb. Bir pəncərə sistemi ilə həmin donor təşkilatlar xarici agent kimi qeydiyyatdan keçsin, fəaliyyətini göstərsin, davam edirəm. İkincisi, bilirsiniz ki, çox gözəl bizdir Ramin bəy. Bizim ölkəmizdə xaricdən maliyyələşərək iş görən elə təşkilatlar var ki, o ölkənin milli təhlükəsizliyi və digər təhlükəsizlik məsələlərimizlə bağlı əksinə iş aparan təşkilatlar, qurumlardılar. Söhbət qərbdən getmir. Yaxşı bilirsiniz, söhbət nədən gedir? Yəni, orada bir neçə 100 milyon vəsaiti dollarla vəsaiti olan tək qurum qonşuluğumuzda və yaxın qonşuluğumuzda və olan ölkələr var ki, onlar bu ölkədə istənilən bir təxribatı həyata keçirmək üçün onu maliyyələşdirə bilərdilər. Qurunun oduna yaşlayandı. Elə deyil, Ramin bəy, elə deyil. Ədalətli danışaq. Bu qərar, amma siz yenə təkrar edəm, əgər normal bir donorla işləyirsinizsə, həmin donorun burada qeydiyyatı varsa, müraciət edin, bir bənzərə sistemi çox rahatlıqla da qeydiyyatdan keçirlər. Digər bir tərəfdən, imkan verilir ki, donor təşkilatlara bir hesab açılır, həmin hesabın vasitəsilə, deməli, ora maliyyə köçürməklə həmin işi yerli donorlarla edə bilərlər. Aydındır, amma bunlar praktikada işləmədi.
Yəni Yox, fakt heç olaraq, demədim. fakt Yox, yox, olaraq Rəhm bəy, bu gün Rəhm bəy, Azərbaycan çox təəssüf edirəm ki, mən statistika götürməmişəm özümə. Novella xanım Cəfəroğlu, Səidə Qocamanlı bu insanların fəaliyyətləri hər zaman dövlət, hər kəs tərəfindən qəbul olunub ki, milli maraqlar. Doğrudur. Amma o insanlar belə şikayətlənirsə ki, bu gün xarici donorlarla işləmə bizdə mümkün deyil. Bunu əsas gətirmək kifayətdir. Mən uzaqlara getmək istəmirəm, heç özümə də getmək istəmirəm. Gələk mövzunun əsas sual hissəsinə. Hər kəsin özünü ifadə eləməyə azadlığı var. Hər kəsin, yəni fərd olaraq belə, mən tək aksiya eləmək istəyirəm. Mən tək sevmirəm filan qanunu, filan məsələni. Mən uşaq pul istəyirəm, tək, heç kim mənlə razı deyil. 10 milyon insanın, heç bir məndən, 10 milyon birinci insan mən razı deyiləm, etiraz edirəm. Bu mənim konstitusiyada müəyyənləşdirilmiş hüququmdur. Ya bunu konstitusiyadan çıxardaq, bilim ki, bu mənim hüququm deyil. Yox, konstitusiyadan əlavə... Ya da, mən izr istəyirəm, nəyə demək istəyirəm? Bugün bu insanlar, hansı ki, özünü ifadə eləmək istəyir. Birincisi, heç kimə mən rəva görmürəm ki, özünü ifadə eləmək istəyən insanları ümumiləşdirib bir ad qoysun. Bunlar sözdə zərərlidir. Qara güruhçudur, sözdə zərərlidir. Bir ana gəlmişdir ora, deyir ki, mən məhkəmədə haqqımı tapa bilməmişəm. Gəlmişəm etiraz. Onlar necə bunlar deyib, qara güruhçu deyib tələmək olar. Anadır da, gəlib haqqını istəyir. Qucaq açmaq lazımdır. Dövlət, bugün Azərbaycan dövləti islahatlarla buna gedəcək deyə mən həvəsliyəm və dəstəkləyirəm. Hər cür dəstək verməyə hazıram ki, dövlətimiz buna getsin. Bütün vətəndaşlarına sahib çıxsın. Bununla biz qüdrətlənib qarabağımızı alacağıq. Yoxsa biz parçalandıqca, bir-birimizə ad qoyduqca, mən tənqidi fikir söyləyirəmsə, məni dışlamayın. Mənim razılaşmadığım nəsə ola bilər. Amma biz öpüşüb, görüşüb, dostcasına oturub masada müzakirə eləyə bilərik ki, əzizim, belə eləyək də, hökumətana bir dənə 28 may metro stansiyasının yanından avtobus işləyir. Bunu da həmin gün bağladınız. Adamlar da ora gedə bilməyəcək. Mən orada 300-500 nəfərlə çıxacam. Siz də çıxıb deyəcəksiniz ki, bunun elektoratı bundan ibarət. Mən bu oyunda niyə iştirak edeyim ki? Xahiş edirəm, sizin adınız Bakı şəhər icra hakimiyyəti. Tapşırın rayonundan nə istəyirsiniz ki? Bakı şəhər ərazisində 11 rayon var. Hər bir rayonun ərazisində kütləvi aksiyaların keçirilməsi üçün meydançalar müəyyənləşdirilibdir. Xahiş edirəm, o meydançalardan birini verin. Xətai rayonunda Ukraynski dairə, nə bilim, Səbail rayonunda, o meydanlardan birini verin. Biz özümüz ifadə eləyək. Biz də bu ölkənin vətəndaşları. Axı, siz onu etdiyiniz müddətdə başqa insanların da haqqı var. Bir yaxdan hüquqdan danışdı, Rəhm bəy. Bu insanların da haqqı var. Siz, misal üçün deyirəm, axırıncı Ukrayna dairəsi dediniz. Bilirsiniz, nə qədər insanın evinə getmək üçün, hər hansı bir istirahətində alıcı getmək üçün oradan istifadə edilir. İnanılmaz böyük bir misal üçün dedim də. Başa düşmən, siz o aksiya icazə verilirdi, məhsul stadionda. Başqa insanların niyə hüququn pozuldu onda? Pozulur da, niyə pozulmur ki? Hər zaman niyə pozulur da? Sual verirəm. Amma başqa variantımız yoxdur axı. Başa düşmədim. Elə şey olur, dünyanın hər yerində hüquqlar bir-birini kəsməyən nöqtəyə qədər gəlir. Yəni bu nədir? Mənim etiraz eləmək hüququm var, sizin dincəlmə hüququnuz var. Bəli. Siz həftənin hər günü dincəlirsiniz. Bəli. Bu qurbandır sizə, Ukrayna dairə. Bəli. Bir gün, 3 saat, xahiş edirəm, mən orada gəl miting edim. Nə olacaq ki? O 3 saat dincəlməsəz nə olacaq? Yox, hələ yolu başqadır. Siz bir mövzudan o bir mövzuda çox peşəkarlıqla keçirsiniz. Amma bir məsələni deyim də, bayaqlar siz deyirsiniz ki, tənqidə. Sizin tənqidlə bağlı nə vaxt dışlanmışsınız? Bir. İkincisi də, Rəhm bəy, nə vaxt olub ki, siz mitinglə bağlı müraciət etmişsiniz və sizə imtina olunur? Yox, onda niyə bunlar deyirsiniz? Mən ancaq öz hüququmdan ötürü mübarizə aparsam, mən artıq belə deyək də, vətəndaş cəmiyyət adına iddia eləyə bilmərəm. Mən hər bir Azərbaycanlının hüququ uğrunda mübarizə aparır. Baxın, mənə müxalifət cəhbəsi hakimiyyətin adamı deyir. Bilirsiniz niyə? Bəli. Çünki mən orada deyirəm ki, əzizim, bu şəkildə davayla, söyüşlə, qırğınla olmaz. Sivil metod eləmək lazımdır. Bu sənə qayıdacaq sabah. Müxalifət cəhbəsində olub ən çox söyüş söyən və bizim ondan zövq aldığımız Hafiz Hacıyev olub. O tərəfə keçən kimi hansı söyüşlər yağdırdı gördünüzmü? Ona görə söyüş söyəni bəsləmək olmaz. Aha, doğru deyirsiniz. Bunu dediyimə görə buradan dışlanıram. Gəlirəm burada deyirəm ki, əzizim, icazə verin, insanlar sivil şəkildə özünü ifadə eləsin. Bu da dışlayır. Yox, mən inanmıram sizə bu fikirlərinizə görə dışlayan olsun. Biz də demək istəyirəm. Bana deyir ki, müxalifətin adamı. Həbsxanaya düşürəm. Yox, mən düzü deyəm, düzü deyən düzdə qalar. Atalar sözü buymuş. Ortadadır da əslində. Düz ortada. Düz ortadadır əslində.
Siz necə düşünürsünüz? Niyə elə yazılır? Ya təbii ki, o məqsəd bilinir ki, ona yox cavabı gələcək və biz Məqsəd bəs? Məqsəd belə deyək də Vətəndaşların hüququnu müdafiə etmək. yox cavabı alacağı təqdirdə amma yaxşı olardı ki, İcazəsiz aksiyaya çıxmaq. Yəni. icazəsiz aksiyaya çıxmaq. Aydın. Təbii ki, mən 100% təqdir eləmirəm bu halı ki, 2 dənə təklif ver ki, bu 2 təklif mən buna yox cavab alacağam, bilə-bilə. Bu cığallıq kimi gəlir mənə də, səmimi olaq da. Amma icra hakimiyyəti xahiş edirəm, Abşeron rayon arasında yox, Bakı şəhər arasında 20 dənə yer müəyyənləşdirsin. Desin ki, bu yerlərə müraciət edin, mən sizə icazə verəcəm. Çıxış yolu budur. Dövlət çıxış yolu tapmalıdır vətəndaş üçün. Vətəndaş cığallıq eləyə bilər. Təbii. Yox, sualı Biz hadisəni danışım. Biz səhiyyə və təhsilə qarşı aksiyalar keçiririk, Dalğa Gənclər Hərəkatı. Nəysə, günlərin bir günü polis bizi saxlayıb ki, təhsillə bağlı aksiya keçiririk. Rəis gəldi, adını çəkmək istəmirəm. Dedi, nə işdi? Dedi ki, bəs belə-belə. Dedi ki, əcəb eləmişsiniz. Mənə deyirdilər ki, siz xaricdən maliyyələşirsiniz, nə bilim nə. Amma mən deyirəm ki, siz əcəb eləmişsiniz. Bundan sonra səhiyyə və təhsilə qarşı nə aksiyanız olsa keçirin. Mən də sizə görürəm. Dedim, niyə? Dedi, mənim nəvəm xəstələnmişdi. Problem onun böyrəyindəymiş, ürək deyib, bunu deşmədikləri yer qalmıyor. Səhiyyə təhsil bu gündədir. Yəni, səhiyyə bu gündədirsə, təhsildən qaynaqlardır. Bu gün deyir, bu problem ki var, siz qaldırırsınız, bu bizim elə həyatımızı yaxşılaşdırmaq üçündür də. Buna üzr istəyirəm. İndi mənim, sizin sözünüzü kəsmədim. Üzr istəyirəm. Mənim demək istədiyim əzizim ondan ibarətdir ki, bu gün Azərbaycanın hər hansı bir vətəndaşı, hansı ki, aksiyaya çıxan vətəndaşlar arasında hər kəs bir şeyin şahidi oldu ki, 50% ən yaxşı rəqəmlə ifadə eləsək. Ora Milli Şura və yaxud da Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü deyildi. Çünki o insanlar əvvəlcədən neytrallaşdırılmışdı. Gələn insanların çoxunun sosial tələbləri var idi. Sosial tələblərlə gəlmiş. Bugün prokuraturanın qarşısı var. Prezident administrasiyasının qarşısı var. Ora yığışan o narazı insanlar var. Hansı ki, gəlib ora şikayət ərizəsi ilə və s. O insanların şikayətinə baxmayan da onlar o aksiyalara gedəcək. Bildiniz nə demək istəyirəm? Problemin həlli budur. Biz götürməliyik səbəb sonuc, yəni səbəb-nəticə əlaqələndirməliyik və problemin kökünü tapmalıyıq. Yoxsa biz o problemlə məşğul olanda, kökünə getmədən məşğul olsaq, o bizim özümüzə qayıdacaq. Siz dediniz, dostlarımız, siz niyə hər hansı bir qadını götürüb bu şəkildə polis maşınına... Harada olub o elə bir şey? Yox da, yaxşı. Yaxşı da, bəy. Yaxşı. Onu görəndə, mən özüm, anam var, təsirlənirəm və buna etiraz edirəm. Özünü videobloger adlandıran, biri çıxıb insanları provokasiya edəndə jurnalist paltar əyninə geyinib. Milli Şura nə idi? O mətbuat şurası ona niyə jurnalist vəsiqəsi verib? Və gödəkçəni niyə verib? Gödəkçəni niyə verib? Ondan da Ata Abdullayevə. Niyə verib? Heç vaxt qeydiyyatdan keçməyib. 2 il qeydiyyatı olmalıdır. Ona onu verib, o da çıxır orada. Məni şəxsən qıcıq edir, əzizim. Bilirsiniz nə var? Anladım. Rambey, baxın. Yüzlərlə insan... Sənin nə işin var, qardaşım? Eynilə də alternativ fikirli insanlar var ki, həmin insanlar özlərini jurnalist kimi təqdim edirlər. Onlar jurnalist deyil, konkret olaraq miting iştirakçısı hərəkət edirlər. Bunlar da var, onları niyə demirsiniz? Ata Abdullayev icazə verəndə mən də onu eləyəcəm. Bilirsiniz necədir? Sən qanunu pozursansa, əziz dövlətim, başıma dönüm, mən qanunu 2 dəfə pozacam. Gərək birinci öz yazdığı və özünü hörmət eləyəsən ki, başqası da hörmət eləyər də. Mənim başladığım nöqtə nədir? Özünü ifadə var. Hər liberalizm ideologiyasının başlama təməlidir o. Dünyada 4 təməl ideologiya var. Biri liberalizmdir. Təməl odur ki, hər kəsin içində bir ehtiras var. Özünü ifadə eləmək azadlığı. Dünyanı idarə edən deyir 5 faktor varsa, biri özünü ifadə İnsanlar özünü ifadə eləmək istəyir. O nivaların təkərini qaldırmaq, 2 təkər maşın sürmək, nə bilim, bunlar hamısı odur. Sən özünü alim kimi ifadə edirsən, o özünü o cür ifadə edir. Biz jurnalist kimi, vətəndaş cəmiyyət hərə özünü bir cür ifadə eləyəcək. Bu, ona görə də fundamental azadlıqlardır. Hətta Azərbaycan və xalqı yığışıb, seçki keçirib, konstitusiyasını dəyişdirib deyə bilməz ki, mən bu hüququmdan imtina edirəm. Çünki BMT-nin təsbit elədiyi 5 fundamental azadlıqlardan biridir. Bu azadlığı bu xalqın əlindən ala bilmərik, bu xalq xahiş edir. Siz görmürsünüz orada qadın onu provokasiya çəkir. O polisin görürsünüz simasını.
Yəni özünü o qədər, yəni insanda yenə təkrar edirəm, emosional vəziyyəti, həmin oradakı vəziyyəti, o gərginliyi, ora yığılan o mənfi enerjini də nəzərə aldım və bir də auditoriya effekti. Siz normalda tamam başqa Mən ümumiləşdirmirəm, başınıza dönüm. Mən deyirəm ki, oradan neçə min polis var idi, 2000. Onu Vallahi mən saymamışam. Məsələn, 1999-u mən görmədim onu eləsin. Biri gördüm ki, çox belə hayasızcasına insanları Aydın, yenə təkrar edirəm, o adam cəzalanmalıdır. Nətər 1999 dəfər emosional Bəli. vəziyyətə düşmədi, bir dənə bu düşdü. Bunun xarakteri odur. Onu ki cəzalandırarsa, onda Nəyi dəyişəcək? Cəmiyyət deyəcək ki, demək ki, mənə qarşı, bilirsiniz necədir? Əgər mənim müəllimim var idi Türkiyəli, o 3 dənə şey demişdi mənə, çox vacib, qulağımda sırğadır. Birinci demişdi ki, Türkiyədə kimi ki ittiham edirlər, SSR işləyir, Amerika işləyir falan. Deyir, hər zaman bizim dediyimiz bir şey var idi. Dövlət vətəndaşı ittiham edib tutmaqdan əvvəl o xarici qüvvə ilə problemini həll eləməlidir. Yəni o xarici qüvvələrin uzantılarını həll eləməlidir. Birinci. Türkiyə bunun üzərində. Üzüzəm. Bilirsiniz necədir? Bugünə qədər çox mitiklər olub. Məsələn, Məhsul stadionunda mitiklər olur. Bəli. Onun müzakirəsi bundan ibarət. Yığışıb danışdılar, dağılışdılar da, nə dəyişdi ki? Gənclər arasında böyük əksəriyyət kütləvi fikir bundan ibarət idi. Amma son 19 oktyabr mitingindən sonra müzakirə tamam başqadır. Müzakirə mövzusu sırf ondan ibarətdir ki, çox təhlükəli bir tendensiyadır. Ki, insanlar vəhşiliyə məruz qaldı. Bunu insanların beyninə yeridiblər, bunu təbliğat eləyiblər, ustaca təşviqat eləyiblər. Bunlar başqa mövzudur. Biz sizin sualınızın cavabını veririk. Amma fakt olaraq insanların bugün gözündə o aksiya və o aksiya münasibət bundan ibarətdir. Və bir də əgər Respublika Prokurorluğu, Daxili İşlər Nazirliyi bəyanat yayırsa ki, Əli Kərimli polislərə müqavimət göstərdi, başını maşına vurdu və s. Onda gənclər arasında bir qəşəng gülüş başlayır ki, bunu 6 dənə polis əməkdaşı qol buzaq elədilər, apardılar, atdılar maşının içinə. Yəni gözümüzün qabağında gördüyümüz var da. Yəni bildiniz nə demək istəyirəm? Aydındır. Və müzakirə predimenti artıq çevrilir ona ki, yox, deyəsən bu dövlət düzü danışmır. Axı kadr başqa şey. Bildiniz nə demək istəyirəm? Biz gərək bu xətlərdə çox diqqətli olaq. Mənim xoşum gəlməyən, amma təbliğat təşviqatla bağlı propaganda maşını Göbbesin bir fikir var. Deyir ki, hətta yalan danışanda o qədər yalan danışmaq lazım ki, onun 90% gerçək olsun. Ya 10% yalan qat bir şeyə. Ya ağ yalan insanlarda çox ciddi qıcıq və nifrət yaradır. Sabah sən düzü deyəndə həqiqətən yalancının evi yandı söhbət olacaq. Ona görə də mən düşünürəm ki, bugün müzakirə olunan əsas məsələ, mən özüm bunun tərəfdarı deyil, amma kifayət qədər, məsələn, bir hadisəni danışım. Qadınlar aksiya eləyirdi, 20-si oktyabr. Bəli. Mən gəldim aksiya yerinə, gördüm ki, hər kəsi sürüyürlər və s. Gəldim, dedim, rəisan, tapdım. Yaxınlaşdım rəisə. Dedim ki, əzizim, niyə belə edirsiniz ki? Yəni, nə olub ki? İnsanlar, nə qədər adam var burada? Maksimum 50 nəfər adam var. Yarım saat sözünü deyəcək, mətbuat çəkəcək, şüarını deyəcək, sonra dağılıb çıxıb gedəcək evinə. Niyə bunu edirsiniz ki? Bu ölkəmiz adına utanc verici bir haldır. Niyə utanc vericidir? O qızı yerinə sürmək olmaz. O başqa şey. Azərbaycan xanımı yerinə sürmək olmaz. Siz predmeti tamam başqa istiqamətdə. Orada xanımları yerinə sürürlər. Niyə aksiya keçirilir orada? Niyə aksiya keçirilir orada? Görün nə oldu? Niyə aksiya keçirilir orada? Polis kadrlara baxın. Mən ora gələndən sonra. Polis heç bir şeyə qarışmır. Kənarda durur. Ərazini əhatə edir. Həmin o xanımlar, bəylər, yəni aksiya keçirənlər bir küncə gedir. Həmin orada durur. 15-20 dəqiqə şüarın deyir, bəyanatını oxuyur, fikir. Sonra da dağılışıb gedir, çayını içir. O şiddətə yox deyənlər var. Şiddətə yox. Ondan qabaq mən ora gəlib polisə deyəndə ki, niyə belə edirsiniz? Azərbaycan xanımı yerinə sürünməyə və yaxud Azərbaycan kişisi xanımını yerinə sürməyə məcbur deyil. Onu hamı deyir, ay Ramil. Kim deyir ki, sürünməli? Polis götürdü zəng elədi harasa. Harası zəng elədi. Vaxtımız azdır, gəlin bir dənə də suala toxunaq. Azərbaycan dövlətinin bundan sonraki inkişafı islahatlarına bağlıdır. Bunu dövlət başçısı səviyyəsində də artıq bəyan olunub və bu istiqamətdə addımlar atılır. Biz islahat eləməsək, dünyadan geri qalacağıq və bizi düşmənlərimiz belə ötmə ehtimalı var o halda. Ona görə biz islahatlar eləməyə məcburuq və eləyirik.
Və mən də bu islahatları başından sonuna qədər baş verənlərin hamısını təqdir edirəm və bunu bütün çıxışlarımda da bəyan eləmişəm. Təbii ki, islahatlara mane olmaq istəyənlər olacaq. Təbii ki, bu islahatlar nəticəsində postunu itirmək təhlükəsi yaşayan, bu islahatlar nəticəsində mövqeyini itirmək təhlükəsi yaşayan, bu islahatları sevməyən xarici qüvvələr, bu islahatlar nəticəsində cəlbedici bir Azərbaycanın yaranmasından narahat olan başqa dövlətlər və s. buna mane olmağa çalışacaq. Çox vacibdir Daxili ki, qüvvələr də aiddir ora. daxili qüvvələr də olacaq. 100%. Mən dedim axı vəzifəsini itirmək istəyən Yox, və vəzifəsi olmayan, tutal müxalifətdə olan elə adamlar var ki, istəmir. Müxalifətin içində belə vəzifələr var da. Aydın da, o vəzifələr deyil. Məsələn, tutaq ki, kimsə fikirləşir ki, bu islahat nəticəsində yeni müxalifət ortaya çıxa bilər. Bəli, bunlar aydındır, hər kəs görür. Məsələ burasında ki, həmin müxalifət də narahatdır ki, islahatlar nəticəsində ortaya elə bir qüvvə çıxa bilər ki, məsələn, Natiq Cəfərli bəyan edir ki, Azərbaycanda biz təklif elədik ki, tələbələrin təhsil haqlarına bağlı islahat olsun. 3700 tələbə pulsuz təhsil alırdı. Bugün 10 mindən çox tələbə pulsuz təhsil alır. Mən deyir buna sevindim. Görün, bir ucqar kənddə yaşayan uşağın gəlib pulsuz təhsil alacağına necə sevinir. Mən bunu necə sevməyə bilərəm. Və mən indi başqa müxalif qüvvəyə başa düşürəm ki, daha cəlbedici olur. Çünki daha səmimidir. Yerimi itirə bilərəm. Nə etməliyəm? Ortaya çıxmalıyam. Yenə deyirəm, bu onun azadlıqlarına məhdudlaşdıraq deyə deyil. Amma bu faktdır, bu olub olacaq. Sizin sualınızın konkret cavabıdır. Təbii ki, bu islahatlara siyasi iradə sonra qədər davam eləməlidir. Hər kəs bunu dəstəkləməlidir. Məsələn, ölkə başçı islahatlar mı eləyir? Biz onun yanında durmalıyıq, bu islahatları dəstəkləməliyik. Çünki bu Azərbaycan üçün də hamımızın həyatına təsir edir. Təşəkkür elə bilirəm ki, elə bu əhval-ruhiyyədə də verilişimizi yekunlaşdıraq.